Bu gün mətbuat mərkəzində keçirilən mətbuat konfransında yeraltı ticarət obyektlərinin ticarətçiləri, əmlak məsələləri Dövlət Komitəsi və Nəqliyyat Nazirliyindən kollektiv hiddət ifadə etdilər. Onlardan biri birinci dərəcəli Qaraqay Əlili Vahid Əliyev məmurların təzyiqi nəticəsində dolanma imkanlarını itirib. Onun 15 il əvvəl Cabarlı meydanında yeraltı keçiddə icarəyə götürdüyü köşk 2001-ci ildə təmir zonasına düşüb. Nəqliyyat Nazirliyi təmir bitəndən sonra bütün zonanı onun oğluna mə sus Zigan firmasına verib. Onun təmsilçiləri isə obyektləri keçmiş sahiblərinin mənfeyini nəzərə almadan satmağa başlayıblar. Ziganın məsul təmsilçisi Xan Dadaş Bağırov mənim köşkü qaytarmaq xahişimə cavab olaraq belə deyib: Səni müharibəyə mən göndərmədim. Necə istəyirsən yaşa. 20 Yanvar metro stansiyasının və Füzuli meydanının yeraltı keçidində işləyən Vahidəliyev kimi yüzlərlə icarəçi eyni vəziyyətə düşüblər. Nəqliyyat Nazirliyinin istehsal məsələləri təmirdən sonra onları Zigana verib. Nəticədə bir çox ailələr çörəksiz qalıb. Ticarətçilər dəfələrlə hüquq mühafizə orqanlarına, müvafiq hökumət instansiyalarına müraciət ediblər. Onlar Paytaxt hakimiyyətinin balansında olan ticarət obyektlərinin yeganə sərəncamçısı olan əmlak məsələləri dövlət komitəsindən ədalət tələb ediblər. Əmlak məsələləri dövlət komitəsi isə susur, çünki nəqliyyat naziri Ziya Məmmədovla bacarmır. Ziqan və nəqliyyat nazirliyi də daxil başqa maraqlı tərəflər də susur. Şikayətçilərin prezident administrasiyasına, baş prokurorluğa yazdıkları məktublar Bir qayda olaraq Nəqliyyat Nazirliyinə göndərilir. Bu güncü tədbirdə iştirakçılar öz haqqlarını qorumaq üçün ticarətçilərin həmkarlar ittifaqını yaratmaq qərarına gəldilər. Yeni təşkilata Sovetlər vaxtında Azərbaycan Həmkarlar İttifaqı şurasında komissiya sədri olmuş Teymur Quliyev rəhbərlik edəcək. Hüquq müdafiəçisi Vidad Əskəndərovun sözlərinə görə, vətəndaşların hüquqlarını kütləvi şəkildə pozan hər bir nazir, onu belə məsul vəzifəyə təyin edən Ali İcra Hakimiyyəti başçısını nüfuzdan salır. Savadsız nazirlərə hökumətdə yer yoxdur. O, mətbuat konfransında öz çıxışını belə yekunlaşdırıb. Bunun adı rüşvətdir, bunun adı qanunsuzluqdur, bunun adı başqa şey deyil. Mən səhvisiz deyirəm. Yenə də deyirəm və tam məsuliyyətlə deyirəm. Elə belə ki, ölkədə hansısa bir qüvvə var. Hənan özləmi prezidentə sadiq bilən insanlardır, amma faktiki olaraq insanlardan narazıq salırlar. Mənim elə deyirəm. Adını hər yerdə fırqlayır ki, Miradə müəllim bunu deyirsə, ictimaiyyətə sə demə ölkəmizin düşmənidir. Deyin, mən onu ictimaiyyətə çapdırıram ki, əgər hər bir insan prezident garantli konstitusiya ilə hər bir vətəndaşın təhlükəsizdə və normal yaşamasına necə yemənmə doktor, necə Əvəd Qurbanov doktor, nə dadaşdıruz, nə də o də.